burası vətən. Burası 21 Azər dillərə dəstan. Bir gözü şən bahar, bir gözü dolu qan. Burası bağ gülüstan, dar ayağında dadistan. Nəsimi tək ölümü heç sanan, günəş carçısı insan. Burası arzular, həsrətlər ülkəsi. Özündən iri faciəsi. Burası savalan, dağ ürəyi qan, sarayları viran şam qazan. Burası rüşdiyə, ana dili yasaq. Burası möcüz, sabir, minlər çıraq. Burası bir ya səhən, sahir, şəhriyar. Burası sazlı sözlü, əlavlı diyar. Burası muğan, ceyranı yaralı, sürgün maralı. Burası quzey, Qarabağ işkəstə. Burası güney, secahı yetim, nicarı bəstə. Burası əhər, kəlibər, bəxti qara, qaradağ. Burası Şuşa, Kəlbəcər, əsir, Qarabağ. Burası Ulu Cavid, Səmədli Araz, burası yaralı Müşfiq, qanlı qış, yaslı yaz. Burası son səngər, əmirə qız. Burası şərqin incisi Təbriz, burası xiyabanı, güllələnən Azadistan, burası şəhid Səttarxan, burası elinə, dilinə zindan. Burası vətən, Azərbaycan. Burası 21 Azər dillərə dəstan.